Assalamu alaikum dostlar. Gəlmişəm fərqli bir yerə Laçına. Çoxunuz bilirsiniz, yəni Laçın dağlıq yerdə yerləşir. Bir təpəyə gəlib çıxmışam. İşinə əlaqədar gəlmişəm bura. Amma birinci buralıqda çox olmuşam. Yəni bura birinci dəfə çıxıram. Məsələn, aşağılarda zətdən buralıqda zətdən çox işləmişəm. Deməli dostlar, buralar biz gələndə, yəni təzə-təzə gələndə, oktyabr, sentyabr, dekabr, yanvar aylarında belə çox bərbad bir gündəydi də buralar. Yəni, maşallah olsun, yəni hər yeri təmizliyiblər, genişləndiriblər. Buradan da Laçın şəhəri qəşək görsən, həqiqətən qəşək görsən. Bu bayrağı da asıqlar buradan, buradan həkərə görsənir. Sonra aşağılar görsənir. Buradan görsənir şey, Laçının burada kətləri var. Otasikən dedinə belə-belə kətlər var. Oralar görsənir. Qaşı həqiqətən bura gəlib eləsəz, yəni buralara çıxa bilərsiniz. Bilmirəm, burada ki evlər kimin evdir, yaşı kimdir. Hələ ki təmir işlər gedir burada. Biraz burada ehtiyat edərsiniz. Təpələrə bax, boz qayalar. Amma yaxşı burada çoxlu şey var. Nədir? Siz deyin. Ət otu var. Biraz yığmışam. Ev aparacağım, şəkil aparacağım inşallah. Hələ fikrimdə var ki, bu ət otunun kökündən qopardım. Aparım orada əkim. Belə dostlar. Gözə çəkin, baxın. Laçın şəhəri. Nətərdir, necə?